Bu günləri sizinlə bölüşmək istədiyim mövzu çox maraqlı bir mövzudur. Çünki bu mövzunu hazırlamamışdan öncə deməli qardaşlarla birlikdə oturmuşduq. Allahın sözünü oxuyurduq və oxuduğumuz da yer sırf Nuhun günlərində baş vermiş o fəlakət barəsində idi və o yerləri oxuduğum anda birdən-birə mən başladım dərindən düşünməyə. Və o hadisələri sanki ürəyimdən keçirdirdim və fikirləşirdim, görəsən orada Rəbb Allah bu müsibəti və bu daşqını Nuhun günlərində o fəlakəti niyə göndərdi? Nə üçün baş verdi bunlar? Və həmin anda Rəbb məni ilə bölüşməyə başladı. O yerləri açıqlamağa başladı ki, mən niyə görə insanları öz əlimlə, sözümlə yaratdığım insanları niyə qırdım? Müqəddəs kitabda Luka İncilində İsa Məsih maraqlı bir söz söylüyor. Bu keçir 17-ci fəsil 26-cı və 27-ci ayələrdə. Və orada belə yazılıb. Nuhun günlərində necə idisə, bəşər oğlunun günlərində də elə olacaq. Nuhun gəmiyə girdiyi günə qədər insanlar yeyib, içir, evlənir, ərə gedirdi. Sonra daşqın gəlib hamısını məhv etdi. Amin. Və İbranilərə göndərişdə, məktubda 9-15-də bu ayələr keçir ki, buna görə də çağırılmışları vəd edilən əbədi irsi alması üçün Məsih yeni əhdin vəsatətçisidir. Çünki o birinci əhd zamanı etdikləri təqsirlərdən onları satın almaq üçün ölmüşdü. Amin. Oxuduğumuz bu ayələrdən biz anlayırıq ki, İsa Məsih birdən-birə cəmaatla danışa-danışa yadına salır xalqı, İsrail xalqının yadına salır ki, vaxt var idi ki, yer üzünə yağış yağdı. Və elə yağdı ki, o yağış məhv edən bir yağış idi. İnsanları yer üzündən silən bir fəlakət idi. Və bunun da səbəbi ona görə idi ki, çünki insanların pisliyi, murdar işləri o qədər yüksəlmişdi ki, müqəddəs kitabda yazılıb. Yaradılış kitabı 6-5-də deyilir, Rəbb gördü ki, yer üzündəki insanların şər əməlləri çoxdur və hər zaman onların ürəyindəki fikirlər və niyyətlər pisliyə yönəlir. Biraz gəlin düşünək bu haqda ki, görəsən Allahın pislik dediyi, Allahın murdar gördüyü və nəzər saldığı o pisliklər görəsən nə idi? Görəsən Allahın nədən zəhləsi gedir? Nifrət edir. Bilirsiniz nədən zəhləsi gedir? Nə zaman ki qardaş qatili olur. Nə zaman ki düşmənçilik var. Nə zaman ki insan insanı bəyənmir. Nə zaman ki insan yuxarıdan aşağı baxmağa başlayır öz yaxınına. Və bütün bu pisliklər o qədər çoxalmışdır ki, hətta Rəbb deyir, artıq insan övladları Allah qızlarını aldı və Allah övladları insan qızlarından, yəni dünyada yaşayan insanlardan qız almağa başladılar. Biraz buna izahat verim. Bu günləri biz hamımız Rəbbin balalarıyıq burada. Və Rəbb bizə tapşırır. Bizə deyir ki, qaranlıqla işığın heç bir alışverişi yoxdur. Yəni, imanlıyla imansız ailə qurmamalıdır. Ona görə ki, onların yolu fərqlidir, onların düşüncəsi fərqlidir, onların Allahları belə fərqlidir. Onların götür-qoyu, baxışı fərqlidir. Və bu günləri də mən sizə həqiqəti deyirəm, illərdir ki, dünyada ailə quran, dəfələrlə onlara xəbərdarlıq edəndən sonra yenə də öz yollarından dönməyən elə bacılarımız, elə qardaşlarımız var ki, hansılar ki, indiyənə qədər zülüm çəkir və bu məbədə ayaq basa bilmirlər. Bu məbədə gələ bilmirlər.
Rəbb artıq o vaxtı da deyir bunu və artıq o qədər bu pislik çoxalmışdır ki, dünyada o qədər murdarlıq çoxaldı ki, artıq Rəbbin balaları başladı dünya ilə birləşməyə və bu pisliklə birləşməyə başladı. Artıq günah qalxmış təşviləyə və Rəbb qərara gəlir. Siz təsəvvür edirsiniz, o Rəbb hansı ki Adəmi, Həvvanı öz əlləri ilə, öz nəfəsi ilə yaratmışdı, indi isə qərara gəlir və düşünür ki, mən dünyanı məhv edəcəm, mən insanları məhv edəcəm. Və yazılıb, Rəbb Nuhu tapdı, Nuh'a müraciət etdi. Nuh'a dedi ki, mən dünyanı su ilə məhv edəcəm. Siz təsəvvür edirsiniz, həmin vaxtı biz bu günləri yağış yağanda deyirik, adi bir yağışdır, indi yağır. Amma o vaxt insanlar yağış görməmişdilər. Çünki yer şehlə qidalanırdı. Və Allah deyəndə Nuh'a ki, mən yer üzünə su göndərəcəm, yəni yağış göndərəcəm. Nuh bu sözlərə inandı və Rəbb Nuh'a necə əmr etmişdisə, o da hər şeyi onun dediyi kimi də icra elədi. Rəbb Nuh'a dedi ki, bir gəmi düzəlt. İndi siz təsəvvür edirsiniz, Nuh başlayıb gəmi tikməyə, özdəki suyun kənarında yox, quru yerdə. Kim ona inanar ki, göydən yağış yağar? Necə ki, bugünkü gündə də bir çox Rəbbin balaları İsa Məsihin dediyi sözləri bu dünyada olan insanlara söyləyəndə ki, göydən od yağacaq, kim inanır? Deyir, göydən od yağar be ya. O vaxtı da Nuh da gəmini tikə-tikə görür də, cəmaat görür ki, bu odunları aparır, nə bilim, odun qırır, gəmi tikir. Adamlar buna yaxınlaşırlar, sual da verirlər ki, sən nə edirsən? Gəmi tikirəm. Nə üçün tikirsən? Allah yer üzünə yağış göndərəcək, məhv eləyəcək. Və siz təsəvvür eləyin ki, Nuhun yoldaşından və 3 oğlu, 3 gəlindən başqa o sözlərə inanan olmadı. Və müqəddəs kitabda yazıldığı kimi, o 8 nəfərdən başqa o daşqından heç bir insan xilas olmadı. Siz təsəvvür edirsiniz, Allah niyə görə yer üzünə o suyu göndərdi? Çünki insanların ürəyinin içini bilirdi. Nə vəziyyətdə olduğunu bilirdi. Və birdən-birə Nuh gəmiyə girir, hətta tapşırılan o heyvanları təmiz heyvanlardan, çirkin heyvanlardan bir gəlib girirlər gəmiyə. Allah tapşırdığı kimi gəmiyə daxil olurlar. Amma nə baş verir? Rəbb o gəminin qapısını bağlayır. İnsanlar başlayır o qapını döyməyə, çünki göydən artıq yağış yağır. İndiyənə kimi görünməyən bir şey. Artıq o qədər su dolmağa başladı ki, artıq gəmi suyun üzərində başladı yellənməyə. Siz təsəvvür edin, orada hansı nə cür bir məşəqqət idi. Orada necə bir dəhşət baş verirdi. Bəzən biz hansısa bir ölkələrdə su daşqınları görəndə, evlərin suyun içində olmağını görəndə biz fikirləşirik, orada görəsən nə oldu? İnsanlar ilim itim olur həmin o suyun içində. Amma siz təsəvvür edirsiniz, biri var evin damına qədər, biri də var ki, elə bir dağ qalmadı ki, onu suyla örtməsin. Siz təsəvvür edin, nə qədər su yağıb. Yerin diblərinin suyun açdı Allah, göylərin suyun qapaqlarını açdı Allah və yer üzünə qəzəblə yağdırdı o yağışı. Və istəyirəm, bunları niyə söyləyirəm? Ona görə ki, gəlin düşünək. Həmin vaxtı da biyaxları mən oxuduğum kimi insanlar yeyib, içir, ərə gedir, ev tikir, öz həyatlarını bax belə davam edirdilər. Necə ki, bugünkü gündə də. İsa Məsih elə belə yerə, boş yerə o sözü söyləmir. Yəni onlar o günahı elə rahat eləyirdilər ki, günahın içində elə rahat gəzirdilər. Biyaxları Rövşən qardaşım dediyi kimi yatmışdılar. Artıq iblis dünyanı bax belə bürümüşdü. Yatızdırmışdı bütün insanları. Allaha düşmən eləmişdi insanları. Baxaq görə biz bu günləri
Allaha düşmən olan həyat tərzi sürmürükmü? Çünki yer üzünə o daşqın gəldi. İnsanlar məhv oldu. Və yer üzündə su qalxdı o dərəcəyə kimi ki, bir nəfər də belə qurtula bilmədi. Bircə Nuhdan başqa. Və orada maraqlı bir yer var. Nuh suyun üzündə, gəminin içindədir və bütün ailəsi. Və yağış da yağır. 40 gün, 40 gecə yağış yağır. Siz təsəvvür edirsiniz, bu nə deməkdir? Mənim yadımdadır, keçən il kiminsə yadındadırsa, Bakıya çox güclü bir yağışlar yağdı. Hətta bəzi insanlar da oldu ki, bizim evimizə yaxın bir yeraltı bir yol var, körpü altı bir yolda. Həmin yerdə iki insan əvvəl elə bilirdilər ki, onlar gülüb belə rahat ola biləcəklər. Amma bir neçə müddətdən sonra xəbər gəldi ki, o insan öldü o suyun içində. Mən bunu niyə söyləyirəm? Bəzən biz bilmirik, bu günləri sağıq, bir saatdan sonra ölə bilərik. Dünyamızı dəyişə bilərik. Və evimizin damının arasından su dammağa başladı. Və evə su dolmağa başladı. Və həmin vaxtı biz Rəbbə bir dənə dua eləyirdik ki, ya Rəbb, nə olar bu yağışı saxla. Mən düşünürəm, yəqin ki, Nuh da həmin vaxtı Rəbbə dua eləyirdi ki, ya Rəbb, bu yağışı saxla. Və bir anın içində o gəmidən artıq çıxandan sonra belə bir yer yazılıb müqəddəs kitabda. Nuh Rəbbə bir qurbancaq düzəltdi. O hər cür pak heyvandan və pak quşdan götürüb orada yandırma qurbanı təqdim etdi. Bundan Rəbbə xoş ətir qalxdı və Rəbb ürəyində dedi: cavanlığından bəri insan ürəyinin fikirlərinin həmişə pis olmasına baxmayaraq, insanlara görə bir daha yer üzünü lənətləməyəcəyəm. İndi elədiyim kimi bütün canlıları bir daha məhv etməyəcəyəm. Rəbb nə qədər ədalətli olmağına baxmayaraq və onun qəzəbi nə qədər alışıb yandığına baxmayaraq, Davud müqəddəs kitabda deyir, qəzəbli Allahın əlinə düşmək dəhşətdir. Amma buna baxmayaraq, Rəbb yada salır ki, o həm də mərhəmətlidir. O həm də sevgi dolu Allahdır. Musa Peyğəmbərə o dediyi kimi o insan sevən Allahdır. O yada salır rəhmini, mərhəmətini. Siz təsəvvür edirsiniz, hər yer qaranlıq buluddur və birdən-birə bir işıq, göydən bir işıq. Və həmin vaxtda o işıq, o su dənələrinin, su damlalarının arasından bir göy qurşağı əmələ gəlir. Və Allah həmin o göy qurşağa baxıb, öz mərhəmətini yadına salır insana qarşı. Çünki Nuh'a heç kim demədiyi qurban gətir. Mən heç yerdə orada görmürəm ki, Rəbb Nuh'a desin ki, mənə qurban gətir. Amma Rəbb şükür qurbanını gətirir ki, Rəbb onu və onun ailəsini o gəmidən keçirərək xilas elədi. Nuh ruhlanıb Rəbbə qurban gətirir və təmiz qurban gətirir. Və yazıldığı kimi Rəbbin bu qurbandan xoşu gəlir. O ətirdən xoşu gəlir və Allahın rəhmi gəlir o insana və onun ailəsinə. Bilirsiniz, burada söhbət gəmidən getmir. Burada söhbət İsa Məsihdən gedir ki, əgər onlar o gəmiyə minməsəydilər, onlar xilas ola bilməzdilər. Əgər Nuhun söylədiyi o sözləri onlar inanıb, o sözləri qəbul eləyib Rəbbə tərəf gəlməsəydilər, xilas olmazdılar. Görürsünüz, o dünyada heç kim xilas olmadı. Və bu günləri də necə ki Allah Nuh ilə əhd bağladı, o göy qurşağına baxaraq deyir ki, mən bir daha yer üzünü su ilə məhv eləməyəcəm deyir. Rəbb deyir ki, mən bir də su ilə məhv eləməyəcəm. Bilirsiniz bunu niyə görə deyirdi? Çünki o yağış sonra da yağmağa başladı. İndiyənə kimi bu yağışlar yağır bu günləri də. Və Nuhdan sonra olan o bütün xalq da yağış yağanda qorxmasın ki, yenə fəlakət gəlir. Yox, Rəbb söz vermişdi, vəd vermişdi ki, mən su ilə məhv eləməyəcəm. Bu, Allahın rəhminin, bizə olan rəhminin bir nişanı idi ki, Rəbb də, özü də bu
o göy qurşağını görüb saxlasın, məhv eləməsin. Dəfələrlə, əsrlər boyu Rəbb Allah insan ilə vəd bağlayıb. İstəyir İbrahim ilə, istəyir Nuh ilə, istəyir başqa bir peyğəmbərlərlə, dəfələrlə Allah əhd bağlayıb ki, insanlar ona tərəf gəlsin. Onun ayaqlarının altına gəlsin, dönsünlər öz pis əməllərindən. O günahlı həyat tərzindən dönsünlər. Çünki o insanları sevir. Və necə ki Nuhun dövründə Allah o göy qurşağa baxıb, rəhm etdi, rəhmini yadına saldı. Bu günləri də onun ən axırıncı əhdi İsa Məsihdə çarmıqda bərqərar oldu. Çünki İsa bizə görə canını qurban verəndə çarmıqda, bilirsiniz nə baş verdi? Rəbb Allahın mərhəməti gəlir bizim üzərimizə. Ona iman edənlərə, onun sözünü qəbul eləyənlərə, İsa'nı Allahın oğlu kimi, Rəbbi kimi qəbul eləyənlərə və onun axıtdığı qanı şəxsən mənim, sənin, bizim günahlarımıza görə axıtdığı o qan bizə şəhadət edir ki, bu Allahın əhdidir bizimlə. O əvvəlki birinci əhd kimi əvvəl cəza, əvvəl ədalət, Allahın qəzəbi ilə, sonra isə mərhəmətlə baş vermədi. Bu daha yaxşı əhddir. Bu daha gözəl əhddir. Bilirsiniz niyə görə? Ona görə ki, orada insanlar məhv olmadı. İnsanların günahlarına görə, murdar işlərinə görə heç kim məhv olmadı. Yeganə bir şəxs öz qanını, canını verdi, qurban verdi özünə. Burada eyni zamanda o çarmıqda həm ədalət, həm də mərhəmət eyni yerdə qaldı. Ədalət ona görə ki, Rəbb müqəddəs kitabda Romalılara məktub 6:23-də deyir, günahın aqibəti ölümdür. Allahın ənamı isə Məsih İsa'da olan əbədi həyat. Ölüm bizdən yan keçdi. Biz ölmədik. Birinci məhvdə olduğu kimi biz ölmədik. Rəbb Allah bizim üçün çıxış yolu hazırladı. Rəbb Allah bizə çarmıqda öz oğlunu qurban verməklə ədaləti təmin etdi, amma eyni zamanda bizə öz məhəbbətini qurban verdi. O məhəbbət ki, bu günləri insanların həyatını dəyişir. Bizi qanun dəyişə bilməz. Dəfələrlə uşaqlıqdan bəri bizə nəyisə deyirlər, ay oğul bunu eləmə, ay oğul onu eləmə, elə olma, belə olma. Amma dəyişdi mi o bizi? Yox. Bizi nə dəyişir? Bizi Allahın məhəbbəti dəyişir. Bilirsiniz, Rəbb Nuh'a deyir ki, insanların gənclikdən bəri fikri, zikri ancaq pis əməl, günah, natəmizlik, murdarlıq olmağına baxmayaraq, mən bir daha deyir, insanları məhv eləməyəcəm. Rəbb Allah insanı məhv eləməkdən həzz almır. Onun xilas olmağından, onun ayaqlarının altına gəlib öz günahlarını etiraf eləməyindən zövq alır. Çünki insan Allahla barışır həmin vaxt. Müqəddəs kitabda Rəbb belə bir söz deyir. Bu, mənim üçün sanki Nuhun dövründə baş verən daşqındır. Nuhun dövründəki daşqının suları bir daha yer üzünü örtməyəcəyi barədə necə and içmişdimsə, indi də and içirəm ki, sənə qəzəblənməyəcəyəm. Səni məzəmmət etməyəcəyəm. Dağlar yerini dəyişsə də, təpələr sarsılsa da, sənə olan məhəbbətim dəyişməz. Sülh əhdim sarsılmaz. Bunu sənə rəhm edən Rəbb deyir. Bunu bizə rəhm edən Rəbb deyir. Onun məhəbbəti boldur. Düzdür, o ədalətlidir. Düzdür, o cəzalandırandır.
Amma onun sevgisi insanı dəyişir. Mən bilmirəm kimdə olub belə şey. Mən gözləmişəm ki, Rəbb məni cəzalandıracaq, kəsib atacaq. Elədiyim günahıma görə. Və Rəbbin huzuruna gələndə, dua edəndə, ona yalvaranda ki, ya Rəbb, mən günahkara mərhəmət et. Mən gözləmədiyim o məhəbbəti görmüşəm Rəbdən. O məhəbbət hansı ki, mən oturub düşünmüşəm ki, ya Rəbb, mən bu məhəbbətə layiq deyiləm. Mən ölümə layiqəm. Amma Rəbb buna baxmayaraq rəhimlidir bizə qarşı. Onun sevgisi də elə ondur. Orada görünür. Bilirsiniz, bu yaxınlarda bir hekayə oxudum. 18-ci əsrdə, 19-cu əsrdə bir insan yaşayırdı, John Newton adında. O adam 7 yaşına qədər nənəsi onu müqəddəs kəlam ilə böyütmüşdü. Allahın sözünü oxuyurdu ona. Və nənəsi dünyasını dəyişəndən sonra onun tərbiyəsi ilə artıq məşğul ola biləcək bir insan tapılmadığı üçün o demək olar ki, çox pis bir vəziyyətə düşür. Tərbiyəsi pozulur. Düşür elə bir insanların ətrafına ki, onlar onu ancaq murdar işlərə, pis fikirlərə apardı. O uşaq demək olar ki, küçədə böyüdü. Və bir neçə müddətdən sonra artıq elə bir iş sahibi olur ki, o İngiltərədən, daha doğrusu İngiltərəyə, Afrikadan qulları tutub orada gəlirdi, satırdı, quldarlıqla məşğul. Və o dərəcədə qəddar, o dərəcədə murdar bir insana çevrilmişdi ki, ona Allah haqqında danışanda o insanları döyürdü. O insanları öldürürdü və ruhu da belə incimirdi. O dərəcədə murdarlaşmışdı onun qəlbi. Və bir dəfə o gəmidə üzən zaman böyük bir tufan oldu. Gəmini idarə edən insan onun gözün qabağında dalğa vurdu, atdı sudan. Suyun içinə. Və o məcbur oldu o sükanı idarə eləsin. 11 saat bu gəmi ilə vuruşub. 11 saat bu tufanın içində oldu. Və bir anın içində artıq yorulmuş, taqətsiz halda birdən-birə onun dilinə bu sözlər gəlib. Ya Rəbb, rəhm elə. Rəhm elə deyir. O cür qəddar insan birdən-birə müraciət edir Rəbbə. Və deyir, ya Rəbb, məhv eləmə, rəhm elə. Və tufan sakitləşir. Və onlar sahilə gedib çatırlar. O cür insanı dəyişən Rəbb, o cür insanı təzədəndən özünə qaytaran Rəbb, axı onu cəzalandıra da bilərdi, onu məhv edə bilərdi, o elə o gəminin içində batıra bilərdi. Amma Rəbb bilirsiniz nəyə gözləyir? Gözləyir ki, biz nə vaxt qayıdacağıq ona tərəf? Biz onun ayaqlarının altına nə vaxt gələcəyik? O həmişə bizdən o tövbəni gözləyir. O itmiş oğulda olduğu kimi ata, oğlun qayıtmağını necə gözləyir ha? Hər gün gözü saralır onu gözləməkdən. Bax, Rəbb Allah da biz insanları ona tərəf qayıtmağımızı gözləyir. Nə qədər gec deyil. Çünki, bayaq dediyim kimi, Rəbb birinci dəfə yeryüzünü su ilə məhv etmişdirsə, ikinci dəfə daha su ilə məhv eləməyəcək. Göydən od yağacaq. Və kim qurtulacaq oradan? Hələ o vaxtı gözləyək, hələ bilmirik biz bu qapıdan çıxandan sonra bizim başımıza nə gələcək? Biz bilirik bəyəm o saat, o gün nə vaxtı? Yox, bilmirik. Qardaşım deyir, oyaq olaq. Rəbbin önünə gələk. Nə qədər gec deyil, o pis əməllərimizdən dönək. O murdar həyatdan dönək. Əgər indiyənə kimi biz elə düşünürüksə ki, Rəbb məni bağışlamayacaq. Mən daha nə qədər eyni günaha qayıdıram. Buradan tövbə edirəm, oradan qayıdıram günaha. Buradan tövbə edirəm, oradan təzdən o günaha qayıdıram. Əgər sən inanla Rəbbin huzuruna gəlsən və Rəbb deyir, günahı etiraf etsən və Rəbb ilə
sülh bağlasan, Rəbb sənə güc verəcək ki, sən günahından dönəsən. Amma bura elə belə boş yerə tövbə üçün gəlməyək. Tövbədən sonra bəhrəmizi göstərək. Tövbədən sonra Rəbbin huzurunda daimi olaraq Rəbblə öz ürəyimizi, öz çıraqdanımızı düzəldək. Həyatımıza baxaq ki, bizim həyatımızda nə düz deyilsə, ayılaq və Rəbblə təzədəndən qayıdaq getməyi. Mən demirəm ki, biz günah etmirik. Edirik, hamımız günah edirik. Amma Rəbb bizə çıxış yolu verib ki, biz ölməyək, məhv olmayaq. Onun üçün də İsa Məsihi bizə görə qurban verdi. O bilirdi biz zəifik. O bilir ki, biz günaha meyilliyik və deyir, buna baxmayaraq mən bir də insanı məhv etməyəcəm. Niyə? Ona görə ki, bizi sevir və ona görə də sizi tövbəyə dəvət edirəm. Əgər öz ürəyinizdə, öz qəlbinizdə Rəbdən olmayan və illərdir boyu o günahla çırpınmağınızı gözünüzün qabağınıza gətirirsinizsə, bu gün imkan var. Rəbbin önünə gəlib o günahlarımızdan azad olmağa, dəyişməyə, Rəbbə tamlığı ilə xidmət etməyə, həyatımızı ona həsr eləməyə. Rəbb bu işdə bizə xeyir dua versin. Amin.